Hiç. Salam. Mingəçevir Dövlət Universitetinin İnformasiya Texnologiyaları Kafedrasının baş müəllimi Əliyeva Zemfirə. Bugünkü mövzumuz riyazi modelləşdirmədir. Kompüter modelləşdirmə fənninin 6-cı mövzusu. Mövzunun planı, riyazi modellərin təsnifatı, riyazi məsələlərin həll metodları, riyazi modelin qurulmasına dair yanaşmalar, riyazi modellərin qurulma prinsipləri. Bildiyimiz kimi, modelləşdirmə elmi elmin yeni nailiyyəti deyil. Onun tarixi min illəri əhatə edir. Tibb elminin banisi sayılan Hippokrat hələ 2500 il bundan əvvəl insan gözünü öyrənmək və ondakı xəstəlikləri müalicə etmək məqsədi ilə öküz gözündən bir model kimi istifadə etmişdir. Model və modelləşdirmənin əhəmiyyəti haqqında ilk sadəlövh təsəvvür, deməli, yuxarı və orta şərq mütəfəkkirlərinin elmi yaradıcılığı üçün də səciyyəvi olmuşdur. İbn Sina, Əl-Biruni, Nəsrəddin Tusi, Uluq bəy kimi böyük elm dühaları dünyanın elmi mənzərəsinin yaradılmasında modelləşdirmənin əhəmiyyətini sezmiş və özlərinin təbii elmi və fəlsəfi görüşlərini müəyyən modellər əsasında formulə etməyə çalışmışdılar. Azərbaycan xalqının görkəmli alimi Nəsrəddin Tusi astronomiya və riyaziyyat sahəsindəki tədqiqatları ilə dünya elmində özünə əbədi və ölməz şöhrət qazandırmışdır. Onun 1259-cu ildə təsis etdiyi Marağa Rəsadxanası ulduzlar aləmi haqqında insan biliklərini xeyli zənginləşdirmişdir. Yaşadığı orta əsrlərdə modelləşdirmə metodunun bütün üstünlüklərinə bələd olmasa da, Tusi belə bir sadə həqiqəti dərk etmişdi ki, idraki müəyyən çətinliklərlə bağlı olan səma cisimlərini, göy cisimlərini yalnız müəyyən yaxınlaşmalar, xüsusi modellər əsasında öyrənmək olar. Bu dediklərimizin hamısı ona gətirir ki, yəni modelləşdirmə hələ belə deyək də, riyazi elmindən əvvəl də olmuşdur. Hazırda fizikanın, xüsusilə kvant mexanikasının, riyaziyyatın, riyazi məntiqin, kibernetikanın, biologiyanın inkişafı ilə əlaqədar olaraq modelləşdirmə metodu xüsusi əhəmiyyət kəsb edir. Riyazi modelləşdirmə nədir? Riyazi modelləşdirmə də reallığın fəlsəfi yanaşma ilə riyazi üsullarla təsəvvürüdür. Riyazi modelləşdirmə eyni zamanda reallığın riyazi çərçivədə qurulması və öyrənilməsidir. Riyazi model dediyimiz kimi reallığın riyazi təsviridir. Riyazi model adətən tənliklərdən və ya tənliklər sistemindən ibarətdir və bunlar real sistemə aid olan fərziyyə və yaxud təklifləri kəmiyyətcə təsvir edir. Model işlənərkən qəbul olunan fərziyyənin düzgünlüyünü real sistemdə aparılan ölçmələrin nəticələri ilə yoxlanıla bilər. Riyazi modelləşdirmə sistemli təhlil metodologiyasında geniş istifadə edilir. Bu metodologiya texniki, iqtisadi, bioloji və s. növlü mürəkkəb obyektlərin tədqiqi üçün işlənilib, təhlil və sintez üsullarının birgə xassələrindən ibarətdir. Blok-sxem prinsipində də istifadə edilir. Bütün təbiət və humanitar elmlər obyektin öyrənilməsində riyazi aparat metodundan istifadə etməklə faktiki olaraq riyazi modelləşdirmə ilə məşğuldular. Real obyekti riyazi modellə əvəz edir və onu tədqiq edirlər. Riyazi modelləşdirmənin sürətli böyüməsi kompüter texnologiyalarının sürətli inkişafı ilə də əlaqədardır. 20 il əvvəl ədədi hesablamalarda cəmi az sayda proqramçı iştirak edirdisə, indi riyazi modelləşdirmə problemlərini həll etməyə imkan verən yaddaşın həcmi və müasir kompüterlərin sürəti böyük bütün mütəxəssislər, o cümlədən də universitet tələbələri üçün
mövcuddur. Hər hansı bir intizamda əvvəlcə hadisələrin keyfiyyətcə təsviri verilir və sonra kəmiyyət. Riyazi tənliklər şəklində müxtəlif miqdarlar arasındakı əlaqəni quran qanunlar şəklində. Buna görə deyə bilərik ki, hər bir fəndə riyaziyyatın olduğu qədər elm var və bu fakt bizə bir çox problemləri riyazi modelləşdirmə metodları ilə uğurla həll etməyə imkan verir. Riyazi modellərdən istifadə edən elm sahələrindən biri də təbiətşünaslıqdır. Təbiətşünaslığın əsas qanunlarını quran fizika uzun müddət nəzəri və təcrübi hissələrə bölünmüşdür. Fiziki hadisələri izah edən tənliklərin törəməsi nəzəri fizika tərəfindən idarə olunur. Beləliklə, nəzəri fizika həm də riyazi modelləşdirmə sahələrindən biri hesab edilə bilər. Onu da deyək ki, fizikadan ilk kitabın adı Təbiət fəlsəfəsinin riyazi prinsipləri idi. Yəni, indiki bizim terminlərdən onu desək, təbiətşünaslığın riyazi modeli kimi onu deməli təqdim eləyə bilərik. Mühəndislik qanunları müxtəlif institutlarda, firmalarda və dizayn bürolarında alınan qanunlar əsasında həyata keçirilir. Bu təşkilatlar məhsulların istehsalı üçün müasir texnologiyalar inkişaf etdirirlər. Deməli, beləliklə də yüksək texnoloji konsepsiya müvafiq riyazi modeldən istifadə etməklə hesablamalar daxildir. Modelləşdirmə ətrafımızdakı dünya haqqında bilik əldə etmək və istifadə etmək üçün universal bir üsuldur. Modelləşdirmə həmişə insanlar tərəfindən məqsədyönlü fəaliyyətlərdə, xüsusən tədqiqatda istifadə olunur. Müasir şəraitdə kompüter texnologiyasının inkişafı ilə tez-tez kompüter kimi tanınan riyazi modelləşdirmənin rolu və əhəmiyyəti artır. Riyazi modelləri məntiqi və ciddi rəsmi xarakterinə görə tədqiq olunan sistemlərin xüsusiyyətlərini müəyyən edən əsas amilləri müəyyənləşdirməyə və xarici təsirlərə və parametr dəyişikliklərinə reaksiyalarını öyrənməyə imkan verir. Çox vaxt riyazi modellər təbii modellərdən daha asan və istifadəsi daha rahatdır. Həqiqi formalaşdırılması çətin və ya qeyri-mümkün olan hesablama təcrübələri aparmağa imkan verir. Riyazi bir model, riyaziyyat dilində gerçək dünya obyektlərinin təxmini təsviridir. Modelləşdirmənin əsas məqsədi bu obyektləri araşdırmaq və gələcək müşahidələrin nəticələrini proqnozlaşdırmaqdır. Bununla birlikdə modelləşdirmə həm də onu idarə etməyə imkan verən ətraf aləmin tanınma metodudur. Bioloji mühitdə formalaşan ilk model, belə bir misal gətirək ki, 13-cü əsrdə Leonardo Bizzani'nin məşhur Fibonacci seriyasıdır, yəni Fibonacci sıralarıdır. Bu, əgər belə bir eksperiment götürmüşdür ki, əgər dovşanlar ikinci aydan böyüməyə başlayır və hər ay bir cüt dovşan şəklində, dovşan şəklində nəsillər verərsə, hər ay doğulan cüt dovşan sayını izah edən bir sıra əmələ gəlir. Bildiyiniz kimi Fibonacci sırasında necədir? Deməli, birinci element 0 gəl 1 götürülür. Tutaq ki, 1 götürək, 1, 1, 2, 3-cü element 2, 1-ci, 2-ci elementin cəmi, 4-cü element 2-ci ilə 3-cünün cəmi və s. belə artan gedir. Deməli, bu dovşanlar üzərində də bu Fibonacci sırası da deyirlər, seriyası da deyirlər, ədədi də deyirlər. Burada da bir riyazi model işlənmişdir. Riyazi modellərin təsnifatı. Deməli, modelin özü də ümumiyyətlə obyektdir.
Başka sözlə desək, model obyekt, yəni orijinalın bir sıra xassələrinin öyrənilməsini təmin edən əvəz edicidir. Modelləşdirmə, yəni modelin yaranma prosesi. Hər hansı, tutaq ki, A obyektinin digər B obyekti ilə əvəz olunmasıdır. Burada A modelləşdirmə obyekti, B isə model adlanır. Riyazi modelləşdirmə A orijinal obyektin B riyazi modelə əvəz edilməsi prosesidir. Riyazi model orijinalı mahiyyət cizgilərini saxlayan, riyazi termin və qaydalarla ifadə edilən obyektin təqribi təsviridir. Real obyektin riyazi modeli ümumi halda aşağıdakı funksional sistem şəklində təsvir edilir. F, I, X, Y, Z, T bərabərdir 0. Burada X giriş dəyişənlərin vektoru, Y çıxış dəyişənlərin vektoru, Z xarici təsirlər vektoru, T də aydındır ki, zamanın koordinatıdır. Riyazi modelin qurulması bu və ya digər proses və hadisələrin son nəticəyə təsir edən fiziki kəmiyyətləri və faktorları arasındakı qarşılıqlı əlaqəni ifadə etməyə imkan verən riyazi aparatın yaradılmasından ibarətdir. Adətən həmin kəmiyyət və faktorlar o qədər çoxluq təşkil edir ki, onların hamısını modelə daxil etmək mümkünsüz olur. Riyazi modelin qurulması zamanı tədqiqatdan öncə son nəticəyə əhəmiyyətli dərəcə təsir etməyən faktorları aşkarlayıb çıxartmaq məsələsi ortaya gəlir. Sonra isə riyazi məsələ formalaşdırılır. Qurulma prinsiplərinə görə riyazi modellərin iki növü var. Analitik və imitasiya modelləri. Analitik modellərdə real obyektlərin fəaliyyətləri açıq funksional əlaqələr şəklində yazılırlar. Analitik modellərin riyazi problemlərdən asılı olaraq aşağıdakı növləri var. Tənliklər, aproksimasiya məsələləri, stoxastik problemlər. Obyekt mürəkkəbləşdikcə analitik modellərin qurulması çətin problemə çevrilir. O zaman imitasiya modellərindən istifadə olunur. İmitasiya modellərində obyektin fəaliyyəti alqoritmlərlə təsvir edilir. Həmin alqoritmlər orijinal obyektin fəaliyyətini və məntiqi strukturunu saxlayan real elementlər təsirləri imitasiya edir. Bu isə əsasən kompüterlərdə reallaşdırılır. Tədqiq edilən obyektin xarakterindən asılı olaraq riyazi modellər determinik və stoxastik ola bilərlər. Determinik modellərdə bütün təsadüfi təsirlərin yoxluğu, modelin elementlərinin və sistemin fəaliyyətinin kifayət qədər dəqiq təyin olunduğu fərz edilir. Determinik modellər iki sinifə bölünür. Həqiqi və ideal modellər. Həqiqi modellərdə öz növbəsində yenə natura, fiziki və riyazi modellərə bölünür. Həqiqi natura modellər üzərində elmi, texniki, istehsal təcrübələri aparılan real obyektlər, proseslər və sistemlərdir. Həqiqi fiziki modellər orijinal obyektlərin fiziki xassələrini canlandıran və təqlid edən maketlər, mulyajlardır. Həqiqi riyazi model, analog, struktur, həndəsi, grafiki, rəqəmli və kibernetik modellərdir. İdeal modellər əyani və işarəli olmaqla özləri də iki yerə ayrılırlar. İdeal əyani modellər, sxemlər, xəritələr, bildiyimiz cizgilər, grafiklər, qraflar, analoglar, struktur və həndəsi modellərdir. İdeal işarəli modellər isə simvollar, əlifballar, proqramlaşdırma dilləri, nizamlı texnoloji yazılar, şəbəkəli təsvirlərdir. Stoxastik model tədqiq edilən obyektdəki prosesin təsadüfi xarakterdə olduğunu nəzərə alır. Bu isə ehtimal nəzəriyyəsi və riyazi statistikanın metodları ilə həyata keçirilir. Obyektin giriş informasiyasına nəzərən modellər kəsilməz və diskret olurlar.
Əgər informasiya və parametrlər kəsilməzdirlərsə, riyazi əlaqələr də dayanıqlıdırsa, onda model kəsilməz adlanır. Tərsinə, əgər informasiya və parametrlər diskretdirsə, əlaqələr isə dayanıqsızdırsa, onda riyazi model diskret adlanır. Zamana görə modellər statik və dinamik olurlar. Statik model obyektin, sistemin və ya prosesin fəaliyyətini hər hansı zaman anında, dinamik isə zamanla təsvir edir. Bir də riyazi modellər izomorf olur, yəni eyni formaya malik, bir də homomorf, müxtəlif formalı. Riyazi məsələlərin həll metodları. Riyazi məsələlərin həllinin bütün metodları iki qrupa bölünür. Birinci qrup, məsələnin həllinin dəqiq metodları, məsələnin həllinin təqribi metodları. Dəqiq metodlarında, yəni nəticəni, cavabı deməli, düstur vasitəsilə almaq olur. Burada aydındır ki, dəqiq cavab olur. Məsələn, kvadrat tənliyini götürək. Kvadrat tənliyində köklərin tapılması bilirik ki, düsturla hesablanır. x1, x2, mənfi b plus minus kök 6 diskriminant bölünsün 2a. Funksiyanın törəməsinin də hesablanması standart deməli düsturlarla hesablanır, bilirik ki, dəqiqdir. Müəyyən inteqralın hesablanması və s. Praktikada rast gəlinən məsələlərin çoxu üçün də deməli, dəqiq həll metodları məlum olmur. Ona görə də burada mürəkkəb düsturlardan istifadə olunur. Tətbiqi məsələ, onu lazımi dəqiqliklə həll etmək mümkün olduqda, praktiki həll edilmiş sayılır. Belə məsələlərin həlli üçün çoxlu sayda ədədi üsullar işlənmişdir. Ədədi üsullar vasitəsilə mürəkkəb riyazi məsələlərin həlli çoxlu sayda sadə hesab əməllərinin ardıcıllığına gətirir. Bu üsulların deməli bilavasitə işlənməsi hesablama riyaziyyatına aid sahədir. Deməli təqribi məsələlərdə istər dəqiq, istərsə də təqribi metodlarla aparılan həllər təqribi xarakter daşıyır. Vacib odur ki, xəta tələb edilən dəqiqlik çərçivəsindən kənara çıxmasın. Ədədi üsullarla riyazi məsələlərin həlli metodları kompüterlərin meydana gəlməsindən öncə məlum olsalar da, ancaq onlardan istifadə çox nadir hallarda baş verirdi. Kompüter yarandıqdan sonra ədədi üsulların tətbiqi geniş vüsat almağa başladı. Riyazi modellərin qurulmasına dair yanaşmalar. Sistemlərin fəaliyyət proseslərinin riyazi modellərinin qurulması zamanı aşağıdakı yanaşmaları deməli aid etmək olar. Kəsilməz determinik, diskret determinik, diskret stoxastik, kəsilməz stoxastik, şəbəkəyə ümumiləşdirilmiş onlara bəzən də universal deyilir. Bu yanaşmalara uyğun olaraq modellərin qurulmasının tipik riyazi sxemləri işlənmişdir. Kəsilməz determinik yanaşmada riyazi modellər kimi diferensial tənliklər sistemindən istifadə edilir. Deməli, diskret determinik yanaşma avtomatlar nəzəriyyəsi riyazi aparatının köməyi ilə reallaşdırılır. Sistem diskret informasiyanı emal edən və öz daxili vəziyyətini ancaq zamanın müəyyən anlarında dəyişən avtomat şəklində təqdim edir. Bu zaman riyazi model aşağıdakilərlə xarakterizə edilən sonlu avtomatdan ibarət olur. Giriş siqnallarını X sonlu çoxluğu, çıxış siqnallarını Y sonlu çoxluğu, daxili vəziyyətin Z0 daxildir Z çoxluğu kimi götürsək, Z0 başlanğıc vəziyyəti olacaq. Deməli, keçid funksiyası, çıxış funksiyası, sonlu avtomatın işi aşağıdakı sxemlə həyata keçirilir. ZT vəziyyətində olan avtomatın girişinə
hər bir takt zamanında yeni ZT plus 1 vəziyyətinə keçməni təmin edən T plus 1 taktında XT siqnalı ötürülür və müəyyən çıxış siqnalları alınır. Diskret stoxastik yanaşmada riyazi aparat kimi statik təsvirli ehtimallı avtomatlardan istifadə olunur. Avtomatın tədqiqi istər analitik, istərsə də imitasiya metodları ilə aparıla bilər. Bu yanaşma istehsal məsələlərinin istismarı xarakteristikalarının öyrənilməsi zamanı geniş tətbiq edilir. Kəsilmə stoxastik yanaşma əsasən xidmət proseslərinin formalaşdırılması üçün tətbiq olunur. Riyazi modellərin qurulma prinsipləri. Tətbiqi məsələlərin həlli zamanı kompüterdən istifadə etmək üçün öncə həmin məsələ formal riyazi dildə, yəni real obyekt, proses və sistem üçün onun riyazi modeli qurulmalıdır. Riyazi modellər kəmiyyət formasında məntiqi riyazi konstruksiyaların köməyi ilə obyektin, prosesin və ya sistemin əsas xassələrini, parametrlərini, daxili və xarici əlaqələrini təsvir edir. Riyazi modelin qurulması üçün aşağıdakilər zəruridir. Real obyektin hər tərəfli analizi, obyektin ən çox mahiyyət kəsb edən cəhətlərinin ayırd edilməsi, obyektin əsas cəhətlərinə və xassələrinə təsir edən parametrlərin təyini, obyektin əsas xassələrinin əlaqələrinin məntiqi riyazi münasibətlərinin köməyi ilə dəyişənlərin qiymətlərindən asılı olaraq təsviri. Məhdudiyyətlərin, tənliklərin, bərabərliklərin, bərabərsizliklərin, məntiqi riyazi əməllərin köməyi ilə obyektin, prosesin və ya sistemin daxili və xarici əlaqələrinin müəyyənləşdirilməsi.